Sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bunu real açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gürşad Məmmədova bildirdi. Paytaxtda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Səhər saatlarında isə bəzi yerlərdə zəif duman olacağı istisna olunmur. Mülayim cənub küləkləri üstünlüyü təşkil edəcək, havanın temperaturu günorta saatlarında 17-22 dərəcə arasında dəyişəcək. Bölgələrimizdə də hava şəraiti yaxın 2-3 gün ərzində yağmursuz olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu günorta saatlarında 18-23, dağlıq ərazilərdə isə 12-17 dərəcə arasında dəyişəcək.